Salam əziz izləyicilərim, kanalıma hoş gəlmisiniz. Bugünkü videomda ağ kələm turşusunun, malakan üsulu kələm turşusunun hazırlanmasını sizinlə paylaşıram. Kələm götürmüşəm. Kələm bərk olanda turşu çox yaxşı alınır. Götürdüyüm kələmin çəkisi 3 kiloya yaxındır. 2 ədəd də yer kökü götürmüşəm. Əvvəlcə kələmi bıçağla 2 hissəyə bölürəm. Böləndən sonra incə-incə doğrayıram. Kələmi böləndən sonra belə bir kəsən yardımı ilə incə-incə doğrayıram. Kələmi nə qədər incə doğrasanız, turşu o qədər yaxşı alınar. Əgər sizdə belə doğrayan alət yoxdursa, elə bıçağla da çox rahatlıqla nazik şəkildə doğraya bilərsiniz. Kələmin hamısını bu alətlə rəndələyəndən sonra bir ləyənə yığıram. Qabığını soyduğum kökü belə bir alətlə doğrayıram. Əgər sizdə belə bir alət yoxdursa, elə sütkəcin iri gözündən də keçirdə bilərsiniz. Kələmlə kökü belə hazırlayıb ləyənə yığıram. Kələmi rəndələyəndən sonra özəyini istifadə eləmirəm. Təxminən 2 kilo 700 qrama qədər kələm alındı. Tərəvəzləri hazırlayandan sonra üzərinə 10-15 ədəd qara dənə istiot əlavə edirəm. 2 xörək qaşığı da yodsuz turşu duzu əlavə edirəm. 1 dolu təpələmə çay qaşığı da şəkər tozu. Bunları da əlavə edəndən sonra qarışdırıram. Çox bərk qarışdırmıram, elə ihmalca qarışdırıram. Hamısını yaxşı-yaxşı qarışdırıram. Qarışdırandan sonra istəyə görə bankalara da yığmaq olar, amma mən turşunu qazanda hazırlayıram. Ona görə belə bir qazan götürmüşəm. Kələm qarışımının hamısını qazana əlavə edirəm. Qazana əlavə elədikcə üstündən bastıram. Sonacan hamısını qazana yığıb üstündən əlimdən sıxıb bərkidirəm. Turşu çox tez gəlir. Ona görə mən az-az hazırlayıram. Amma istəyənlər daha çox hazırlaya bilər. Üstünə boşqab çevirirəm. Boşqabı qoyandan sonra üstünə bir ağırlıq qoymaq lazımdır. Mən 3 kiloluq balona su yığmışam. Onu boşqabın üzərinə qoyuram. Artıq bir gün keçib, kələmlə kök az suyun bıraxıb, oxlovla üstündə deşiklər açıram. Həm qoxusu çıxır, həm də havası çıxır. 3 gün ərzində turşunu bu şəkildə gündə 1-2 dəfə deşdəkləmək lazımdır ki, pis qoxusu bir də havası çıxsın. Artıq 3 gün keçib gördüyünüz kimi qazanın kənarları sudur, kələmlə yer kökünün suyu çıxıb, turşu artıq demək olar ki, yaxşı mayalanıb. Belə olduqda turşunu bankalara yığıram. İstəyə görə 3 iri balona da yığmaq olar, amma mən turşunu xırda bankalara yığıram. Belə istifadə eləmək mənim üçün çox rahatdır. Turşunu bankalara yığanda əlimdən üstündən sıxa-sıxa yığıram, sıxdıqca da suyu çıxır. Heç bir əzilmə olmur, kələmlər çox yaxşı vəziyyətdə qalır, çox xırçıltılı olur. Bankaların hamısını doldurandan sonra qazanın içində qalan suyun hamısını bankaların üstünə əlavə edirəm. Qapağını qoyub sərin bir yerdə soyuducuda saxlayıram. Bir həftədən sonra artıq çox rahatlıqla turşunu yemək olar. Turşum artıq hazırdır. Turşunu yeməklərin yanında vinegret salatı üçün tək turşunun özü ilə də salat hazırlamaq olar. Çox dadlı olur. Siz də hazırlayın. Hazırlayacaq olan hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyə, əgər abunə deyilsinizsə, abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənə dək.